Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Bakıda sosial şəbəkələrdə maraqlı xidmət təklif olunur. Amiya az xəbər verir ki, 5 manat müqabilində sevgilinizi yoxlamaq təklif edilir. Sevgilinizin sizə sadiq olub olmadığını yoxlamaq üçün saxta profillə ona mesaj yazıb nəticələri göndərirlər. Xidmətdən istifadə edənlər əsasən qadınlardır, amma bəzən oğlanlar da istifadə edir.